Hava kəskin dəyişir, yağış intensivləşəcək və qar yağacaq. Gündəm xəbərin efirində Milli Hidrometeorologiya Xidmətinə istinadən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Qeyd eləyək ki, bugün fevralın 26-sıdır və fevralın 27-sinə olan günün hava haqqında məlumatını diqqətinizə çatdırırıq. Belə ki, Bakıda və Abşeron yarımadasında fevralın 27-sində hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq. Səhər bəzi yerlərdə az çiskinli, axşam isə yağıntılı olacağı, gecəyə doğru isə intensivləşəcəyi ehtimalı var. Şimal-şərq küləyi isə gündüz bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 3-5 dərəcə isti, gündüz isə 6-8 dərəcə isti olacağı gözlənilir. Atmosfer təzyiqi 763 mm civə sütunu olacaq. Nisbi rütubət isə 75-85% təşkil eləyəcək. Azərbaycanın rayonlarında hava şəraiti bəzi yerlərdə arabir yağıntılı olacaq və qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə isə intensivləşəcəyi ehtimalı var. Gecə və səhər isə bəzi yerlərdə duman olacaq və şərq küləyi isə arabir bəzi yerlərdə isə güclənəcək. Havanın temperaturu gecə 3-6 dərəcə isti, gündüz isə 6-10 dərəcə isti olacaq. Dağlarda isə gecə 3-8 dərəcə şaxta, gündüz isə 0-3 dərəcə şaxta olacağı gözlənilir.